Son olarak değerli izleyiciler, bəzi məlumatları sizin nəzərinizə çatdırım. Çempionlar Liqasında A qrupunda keçirilən oyunlarda Ajax-Napoli qarşılaşması 6-1 hesabı ilə Napoli komandasının qələbəsi ilə başa çatıb. Qeyd edim ki, Ajax komandası qırmızı vərəqə ilə cəzalandırılıb. Liverpool 2-0 hesabı ilə Rangers komandası üzərində qələbə qazanıb və hal-hazırda cədvəldə Napoli komandası 3 oyundan sonra 3 qələbə ilə 9 xal ilə qrupa liderlik edir. Liverpool komandasının 6 xalı var. Ajax komandasının 3, Rangers komandasının isə 2 xalı var. Bugün həmçinin B, C və D qruplarında oyunlar keçirildi. Belə ki, Klub Brügge komandası gözlənilmədən Atletico Madrid komandasını 2-0 hesabı ilə məğlub etdi. Port komandası isə Bayer Leverkusen komandasını məğlub etdi. Bu oyunlarda dramatik anlar yaşanıb. Bunlar barəsində qısa məlumat verim. Atletico Madrid'in vura bilmədiyi gol və penaltı var, dəyərli dostlar. Bundan əlavə Porto Bayer Leverkusen qarşılaşmasında da 2 qeydə alınmayan gol və penaltı epizodu var. Həmçinin Bayer Leverkusen'in Bayer Leverkusen'in qırmızı vərəqəsi var. Ümumi cədvələ diqqət yetirdikdə Klub Brügge komandası 3 oyundan 3 qələbə ilə 9 xalla 1-ci yerdədir. Porto 3 xalı var, Bayer Leverkusen'in 3 xalı var və Atletico Madrid'in də 3 xalı var ki, bu komandalar qeyd etdiyim sırayla 2, 3 və 4-cü yerlərdə qərarlaşıblar. C qrupunda Inter Barcelona komandası üzərində 1-0'lıq qələbə qazandı. Bayer München komandası isə Victoria Pilsen komandasını darmadağın etdi. Həmin Victoria Pilsen komandasından söhbət gedir, dəyərli izləyicilər. Hansı ki, Qarabağ komandası üzərində qələbə qazanıb Çempionlar Liqasına yüksəlmişdi. Bayer komandası Victoria Pilsen komandasını darmadağın etdi. Ümumilikdə Victoria Pilsen komandası 12 gol buraxıb 5-1 hesabı ilə səhv edilməyirsə Barcelona'ya məğlub olmuşlar. Daha sonra 2 gol Inter komandasından 2 cavabsız gol gördülər. Daha sonra isə Bayern München komandasından 5-0 hesabı ilə məğlub oldular. Burada cədvəli diqqət yetirdikdə Bayern München komandası Inter komandası üzərində, daha doğrusu Bayern München komandası hal-hazırda qrupda 9 xalla 1-ci yerdədir. Inter 6 xalı var, Barcelona'nın 3 xalı var, Victoria Pilsen isə heç xalı yoxdur, dəyərli dostlar. D qrupuna gəldikdə isə burada Marsel komandası Sporting komandasını darmadağın etdi 4-1 hesabı ilə. Eintracht Frankfurt və Tottenham qarşılaşmasında isə hesab açılmadı. Buna görə də hal-hazırda cədvəldə vəziyyət belədir. Sporting komandasının 6 xalı var, 1-ci pilədə qərarlaşıb, Tottenham'in 4 xalı var. Eintracht Frankfurt'un da 4 xalı var. Marsel isə bugün ilk xalını qazandı. Baxmayaraq ki, qrup lideri Sporting'i məğlub etdi. İlk oyunlarda, əvvəlki turlarda qələbə qazana bilməmişdi. Hər iki oyunda məğlub olmuşdu. Və Marsel komandasının 3 xalı var. Sonuncu pillədə qərarlaşıb. Sabah isə daha 8 qarşılaşma başlayacaq. Salzburg və Dinamo Zagreb komandaları qarşılaşacaq. Mahir Əmrəlinin komandası sabah yox, daha doğrusu bugün başlayacaq bu maçlar. Chelsea-Milan qarşılaşması başlayacaq bugün axşam saat 23:00-da. Onu da qeyd edim ki, Zasburq oyunu 20:45-də başlayacaq Bakı vaxtı ilə. Daha doğrusu 21:45-də. Chelsea-Zasburq görüşü isə 1-1 hesabı ilə bitdi. Üzr istəyirəm, bu köhnə əvvəlki turlardandır. Leipzig-Celtic qarşılaşması olacaq sabah və Real Madrid-Şaxtyor qarşılaşmaları olacaq F qrupunda. Hal-hazırda Real Madrid qrup lideridir və İspan klubları bugün qələbə qazana bilmədilər, ancaq Real Madrid'in qələbə qazanacağını düşünürəm. C qrupunda Manchester City, Borussia Dortmund, Copenhagen, Sevilla komandaları qeyd etdiyim ardıcılıqla qrupda yer alıblar. Manchester City'nin 6 xalı var və sabah, daha doğrusu bugün Manchester City Copenhagen'i ağırlayacaq. Sevilla isə Borussia Dortmund'la qarşılaşacaq. Çox gərgin oyunlar olacağı gözlənilir. Digər qrupda, H qrupunda isə Benfica PSG komandasını qonaq edəcək, Juventus və Maccabi Haifa komandasını qonaq edəcək. Hal-hazırda cədvələ diqqət yetirdikdə PSG komandası 6 xalla 1-ci pillədədir, Benfica'nın da 6 xalı var, lakin
göstəricilərə görə PSG komandasının geri qaldığı üçün ikinci pillədə qərarlaşır. Juventus və Maccabi Haifa komandalarının isə xalı yoxdur. Hər halda Juventus komandası bu həftə Maccabi Haifa komandasından xal götürməyi düşünür. Maraqlı qarşılaşmalar olacaq canlı yayımda, axşam saatlarında sizlərə təqdim edəcəm dəyərli dostlar bu oyunları. Həmçinin gün ərzində Qarabağ komandasının oyunları barəsində də sizlərə